Paşinyan həbs edilə bilər. Bu barədə Ermənistanın baş prokuroru Artur Davtyan bildirib. Stat. Ermənistanın baş naziri Nikol Paşinyana qarşı cinayət məcəlləsinin dövlətə xəyanət maddəsi ilə cinayət işinin başlanması üçün yetərincə əsas var. Statın sonu. Qeyd edək ki, İravanda insanlar Paşinyanın istifa verməsi üçün uzun müddətli etiraz aksiyaları keçirir və müharibədə ölən insanların onun yanlış qərarlarının qurbanı olduğunu bildirirlər.